Azərbaycanda həm cəmiyyət həm də dövlət səviyyəsində qazilərə, şəhid ailələrinə yüksək qayğı diqqət göstərilir. İndiyədək 9670 Qarabağ müharibəsi əlili və şəhid ailəsi mənzil və fərdi evlərlə təmin edilib. Təkcə 2021-ci ildə 3000 mənzilin verilməsi planlaşdırılır və artıq onlardan 470-i sahiblərinə təqdim olunub. İkinci Qarabağ müharibəsindəki qələbədən sonra qazilərə və şəhid ailələrinə olan münasibət daha da istiləşdi. Vətən müharibəsi qəhrəmanları, onların ailə üzvlərinə getdikləri hər yerdə yüksək etiram və hörmətlə qarşılanır. Amma bu hörmət və etramdan sui-istifadə edənlər də az deyil. Gədəbər rayon sakini, şəhid Şamxal Ələzadənin atası Əvəz Əliyev iddia edib ki, yaşadıkları kənddə ev tikmələrinə icazə verilmir. Xəbər diqqətimizi cəlb etdi, maraqlanma qərarına gəldik. Məlum oldu ki, Gədəbər rayonunun Sobancant kənd, kənd sakini Şəhidatəsi Əliyev Əvəz Kəmilov oğlu sahibkar Səfər Məmmədov tərəfindən ona yaşayış evinin tikilməsi təşəbbüsünə rayon icra hakiməti başçısının maliyyəlik törlətməsindən şikayətçidir. Mayın 31-də rayonun izra başçısı şəhidatəsini qəbul edib, adı çəkilən iş adamının iştiraki ilə məsələ araşdırılıb. İş adamı Səfər Məmmədov yaşayış evinin tikintisi işlərinin vəsait çatışmazlığı və həmin ərazinin başqa şəxsə məxsus pay torpağı olması səbəbindən dayandırdığını bildirib. O Əvəzəliyevin əksər vaxtlarda sərxoş vəziyyətdə olduğunu, onu və ustalarını təqrir etdiyini deyib. Əvəzəliyə fəmciətləri arasında qeyri-sağlam həyat tərzü sürən, dəyişkən xarakterli şəxs kimi xalqda iz olunur. O uzun müddət Rusiyada yaşayıb, ailəsi ilə əlaqə saxlamayıb. Övladı şəhid olduqdan sonra həyat yoldaşı və qızını evdən qovub. Şəhid üçün ayrılan bir dəfəlik müavinətə isə atası özünə yeni avtomobil alıb, bir neçə dəfə sərxoş vəziyyətdə qəza törədib. Bundan başqa Əvəz Əliyev sərxoş vəziyyətdə həmkərtlisi, 1-ci Qarabağ müharibə bəs şahidinin oğluna bıçaqla xəsarətlər yetirdiyi üçün rayon polis şöbəsində onun barəsində araşdırma aparılıb lakin imtiyazlı şəxs olduğu üçün polis ona aidiyyəti üzrə xəbərdarlıq etməklə kifayətlənib göründüyü kimi oğlu həyatda olarkən onunla maraqlanmayın şəhid olduqdan sonra isə imtiyazlarından yararlanmaq qərarına gələn bir əyyaş belə hərəkətləri ilə şəhid ailələrini gözda salmağa çalışır. Daha bir fakt. Bu yaxınlarda özünü bloqer adlandıran fitnes məkrcisi guya şəhidin yataq dəstəsinin kontakt Home tərəfindən evdən aparıldığını iddia etmişdi. Amma sonradan məlum oldu ki, əslində sözü gedən yataq dəsti şəhid ailəsinə deyil, onun qayınanası Məmmədova Azadə Süleyman qızına məxsus olub və o mebeli qızı ailə həyatı qurarkən ona hədiyyə edib. Cilal Adilov şəhid olduqdan sonra Azadə Məmmədovanın qızı ata evinə geri qayıdıb. Ana Kontaktomun çağırma mərkəzinə müraciət edərək məhsul üzrə ödənişləri davamlı olaraq etsə də ondan internet dilini və yataq dəstini geri qaytarmaq istədiyini bildirib. İndi isə gəlinliyi ilə yola getməyən ondan cehizlərini də götürüb ata evinə qaytmasını tələb edən ana məsələni şəhid ailələrinə qarşı sayğısızlıq kimi qələmə verməyə çalışır. Qazilərə olan ehtiramdan sui-istifadə etməyə çalışan, özünü qazi kimi təqdim edərək xüsusi imtiyazlar tələb edənlər də var. Diqqətli tamaşaçıların tanıya biləcəyi Məhəmmədəli Haciyev kimi. Rusiyada şəxsi münasihə zəmnində güllələnən Mamet ləqəbli Məhəmmədəli Haciyev uzun illərdir özünü Qarabağ ələ kimi təqdim edir. O, qanunsuz ev tikintisinə himayə edirlig edir, qaç piyada keçidində meyvə tərəvəz satır, hətta ayrı-ayrı sahibkarların əmlaqına sahiblənməyə çalışır. Bəli, qazilər, şəhid ailələri hamısı üçün dəyərlidir. Prezident İlham Əliyev bu kəsimə olan ehtiramını dəfələrlə ifadə edib. Lakin qaziləri, şəhid ailələrini ləkələməyə çalışanlara elə cəmiyyətin özü zəf verməli, müqavimət göstərməlidir. Qazilərə, şəhid ailələrinə əhtiramın bir nümunəsi də bu ola bilər.